شايف لا رويال مصر300 olmasın gözler eləsin. Ya Allah. Əvvəl yerə qoyun qardaşlar, qoyun yerə içəyə göndərəcək. Əlizan bırak. Bırak bunu. İsmail fəhm, İsmail fəhm, İsmail fəhm. Ya sahil əbnə sarbala. هل أنت على العهد الذي فارقتنا عليه من شهر؟ Vətənimiz ləyaqətli, biz və kədərimiz ağırdır. Lakin təsəlli verən amillərdən biri odur ki, ən əziz yerdə saxlamağı xahiş edirəm. Allah rəhmət eləsin. Allah Bundan qabaqcı döyüşlərdə də içində Qarabağ müharibəsində iştirak eləmişdi. Nəsib bu günə ilişib. Qismət belə bir qasma olmadı.